Bismillahir Rahmanir Rahim. Qeyd eləmişdik ki, Hz. Əliəssalam oğlu İmam Həsənə ünvanladığı 31-ci namədə onu yazan və həmçinin ünvanlanmış şəxsin adını qeyd etmək əvəzinə diqqəti onların xüsusiyyətlərinə yönəldir. Hz. özünün bir sıra xüsusiyyətlərini bəyan elədikdən sonra oğlunun xüsusiyyətlərinə işarə edir. El-Mavludul Muammil mala yutrak. Bu namə əlçatmaz arzular sevdasında olan bir övlada ünvanlanıb. Yəni bir övlad ki, ürəyi müxtəlif arzularla doludur, amma bu arzuların hamısına çatmaq şansına sahib deyil. Arzular insanı əsas hədəfdən yayındıran həqiqəti unutmasına səbəb olan ən mühüm faktorlardan biridir, xüsusilə də batil arzular. İnsanı təkamüldən saxlayan, öz həqiqətini, kimliyini, hədəfini ona unutduran hər bir arzu batil arzu hesab olunur. Quran-ı Kərim bir sıra qafil insanların barəsində peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurur. Ağuzubillahi minəşşeytanir rəcim zərhum ya'kulu və yatamettu və yulhehumul əml fəsov ye'lamun. Yəni qeysinlər Dünya ləzzətlərindən bəhrələnsinlər və arzular onların başlarını qatsın, tezliklə başa düşəcəklər. İnsan evladının arzuları tükənməzdir. Bizlərə dönə-dönə və təəkkidlə tövsiyə ediliblər ki, özünüzü arzuların əsirinə çevirməyin. Dünyaya bağlılıq və ona aşiq olmaq qəlbin qəsalət bağlaması kimi rəzil xüsusiyyətlər fətili arzuların nəticələrindəndir. Amma bunu da qeyd etməliyəm ki, heç də hər arzu mənfi və pislənmiş arzu deyil. İnsanın daim mənəvi məqamlar, fəzilətlər arzusunda olması, ilahi rəğbətə nail olmaq arzulaması ən dəyərli arzulardandır. Bülbül dilcülşəni ruhsorun ey lər oruzu sutiyi can ləlh şəkker barı nəylər arzı nəmə vugəsət pəyami lə xuş olmaz xatirəm öz ləbündən ləhcəyi quftar nəylər arzı sarvü gül nəzzarəsin nəylər sənə heyran olan arzunla qətt xuş rəftarı nəylər arzı arzumənli vüsalundur füzuli xəstədil vəslün istər dovlət-i didarun nəylər arzı allah qəlblərimizi batıl arzulardan təmizləyib nurani arzularla işıqlandırsın və hamımızı o nurani arzulara nail olmaqda müvəffəq eləsin. Vəsallamu aleykum və rahmetullah və bərəkatu.